Bir məsələ var və mən bu məsələni deməliyəm. Çox təəssüf ki, biz təhsildən danışanda hamımız şuar söyləyirik. Hamımız qanaqlı sözlər deyirik və oradaca bitir. Bəlkə bəsdir şuar dedik. Bəlkə təhsilin həqiqətən öz içinə girək, çünki içindəyik. Övladımız var, yaxınlarımız var, özümüz. Yəni bu və digər şəkildə hamımız bu prosesin içindəyik və onun içindən başlayaq danışmağa. Şuarlar dövrü bitdi. Artıq təhsilin nəyi varsa onu danışıb bu problemi çözmək lazımdır. Bu problem bir günün problemi deyil, illərlə yığışan problemdir. Əlbəttə ki, bunu bir günə də həll eləmək olmaz. Amma nə vaxtsa başlamaq lazımdır. Bəlkə başlayaq. Görüşərik.